Mazahist, tümanist, otspirist, rütnoist, elinde kalanist. Vay başını kıyırım ne de? Baba tezem odadı papaktı. Vay o yere soğum, satanist zarensem, çürüğün zaten baba. Mama onlara bu ödüme götürüm. Kancık, sen de götür kesir başımı. Vay, vızgıda namaz otağıza. Malena Ahab'ı həyatda yalnız bir dədəsi olur. O da məktəbdə müəllim işləyir. Qulaqları da yaxşı eşitmədiyi üçün bütün günü şagirdlər ondan məzələnir. Fərid! Burada! Alasçar! Burada! Yusuf! Müəllim olar ki, ev qızı ozu fınlayım. Mən də tötüşüyü şapatlayım. Mən də lüt şəkillərini çəkib Instagrama qoyum. Olar amma növbə ilə. Həb şalvarla nə keyfiyyəsizdir, bütün günü cibləri cırılır. Keyfiyyəsiz şalvar da öyle, sənin oğlundur. Qoquli vurmaqda şalvarlar cırıq-cırıq eləyir. Qoquli nədir? Az qoquli də badımcan yetişdirir öz həyatında, anladın? Yox. Az bir sözlə, oğlun qatildir, evlad qatili. Malena ərinin ölüm xəbərindən sonra evə kişi zat gətirməyə başlayır. Yetim də hər zaman